Hər vaxtınız xeyir olsun. 27 sentyabrdan başlayan vətən müharibəsində Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən, bu torpaqların azad olunmasında qəhrəmanlıq göstərən şəhidlərimizin anım günüdür. Bu tarix uzun illərdir Azərbaycan xalqının gözlədiyi bir tarix oldu. 30 ilə yaxın bir müddətdə Ermənistan silahlı qüvvələri Qarabağ və Şərqi Zəngəzuru işğal altında saxladı və 27 sentyabr tarixindən başlayaraq ordumuz tərəfindən əks hücum əməliyyatları həyata keçirildi və bununla da zəfərin başlanğıcı, zəfər yolunun başlanğıcı başlandığı gün kimi tarixə düşdü. Həmin gün səhər saatlarında elə bir neçə istiqamətdə əks hücum həyata keçirildi və bir neçə istiqamətdən Ermənilərin səddləri yarıldı, Ohanyan səddi yarıldı. O ərazilərdən biri də hazırda olduğumuz Füzuli rayonunun Qaraxanbəyli kəndi istiqamətidir. Biz hazırda Qaraxanbəyli kəndi istiqamətindəyik. Elə səhər saatlarından olduğumuz bu post, hazırda biz olduğumuz bu post həmin gün ermənilər burada yerləşirdi. Elə səhər saatlarından darmadağın edilən, məhv edilən postlardan biri də bu idi. Və bu istiqamətdən ordumuz əks hücum əməliyyatı həyata keçirərək qarşıdakı Qaraxanbəyli kəndini düşmən tapdağından azad etdi. Və həmin gün gün orta saatlarına qədər Füzuli rayonunun Qaraxanbəyli kəndi, Horadiz kəndi, Qərvənd kəndi, Yuxarı Əbdürəhmanlı kəndi, Cəbrayıl rayonunun isə Nüzgar kəndi, Böyük Mərcanlı kəndi və Ağdərə və Murov istiqamətlərində olan bir neçə yüksəklik düşmən tapdağından azad edildi və 27 sentyabrdan başlayaraq 44 gün müddətində sürətli əks hücum əməliyyatları həyata keçirildi və işğalda olan torpaqlarımız işğaldan azad edildi və bugün bütün 30 il müddətində işğalda qalmış bütün ərazilərimizdə Azərbaycan bayrağı, bütün torpaqlarımızda Azərbaycan bayrağı dalğalanır. Elə zəfər yolu da buradan başladı. Elə hazırda da elə biz durduğumuz ərazidən keçir zəfər yolu buradan Şuşaya qədər davam edir. Biz bu zəfər yolu vasitəsilə bütün işğaldan azad olmuş ərazilərimizə gedə bilirik. Hazırda həmin ərazilərdə də tikinti, abadlıq, quruculuq işləri həyata keçirilir və uzun illərdir köçkünçülük həyatı yaşayan sakinlərimiz artıq bugün öz torpaqlarına, öz evlərinə geri dönürlər. Əlbəttə ki, buna görə Ali Baş Komandana, şəhidlərimizə borcluyuq. Onları, şəhidlərimizi ehtiramla anırıq. Allahdan rəhmət diləyirik.